Son 2 gündə Abşeronda 10 mindən çox hava çəkilib. Rayon rəhbərinin tapşırığına əsasən Abşeronda mövcud olan bütün küçə, park və magistral yolların kənarlarında yaşıllıq sahələrinə mütəmadi olaraq aqrotexniki qulluq göstərilməklə yanaşı, eyni zamanda son 4 ay ərzində rayonun bir çox ərazilərində yeni ağaclar əkilib, abadlıq bərpa işləri aparılıb. Son 2 gündə isə 100-dən çox insanın iştirakı ilə Bakı-Şamaxı, Bakı-Sumqayıt magistral yolunun Abşeron rayonu ərazisinə düşən hissəsinin kənarlarında, küçə və parklarda, yol kənarlarında təmizlik, abadlıq işləri görülüb, əksəriyyəti zeytun olan ümumilikdə 10 mindən çox ağac əkilib. Ağac əkmə prosesinə su maşınları və digər texnikalar da cəlb edilib. Şamo Əliyev, Fatimə Mövsüm, Tural Kazımlı, Abşeron TV.